Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünkü mövzumuz frazeoloji birləşmələrdir. Frazeoloji birləşmələr bildiyimiz kimi məcazi mənalı sabit söz birləşmələridir. Biz bu günləri onun testlərini edəcəyik. Başlayaq. Frazeoloji birləşmələrdən biri hövsələdən çıxmaq mənasını verir. Yaxşı, hövsələdən çıxmaq burada variantda görünür. Səbir kəsası dolmaq olmalıdır. Yəni bu dəfə rəngi dəyişmək istəyirəm, bilsin yenə rəngi bəyənməyəcəm. Ona görə elə qırmızı ilə gedək, davam edək. Düz, narıncı oldu, ev yox. Səbir kəsası, hövsələdən çıxmaq səbir kəsası dolmaqla sinonimdir. Dilə düşmək, ürəyi yerindən çıxmaq, ağız büzmək, dilə gəlmək heç biri bu məna ilə uyğun gəlmir. Cümlələrin birinin xəbəri frazeoloji birləşmədir. Atılıb düşmək feildir. Olmaq etməklə düzələnən mürəkkəb feildir. Canına üşütmə düşmək frazeoloji birləşmədir. Güclü yağış yağmağa başladı, adi feildir, xatırlamaq da feildir. Üçüncü sualımız cümlələrin birinin xəbəri frazeoloji birləşmə ilə ifadə olunub. Uşaqlıq illərimin xatirələrini dostlarımla bölüşdüm. Okey, burada yoxdur. Məqsədim ədəbiyyatçı olmaqdır. Olmaq etməklə düzələnlər sayılmırlar. Oynayıb gülürdülər, mürəkkəb feildir. Külək gözlənilir, ola bilər. Amma mən dostumu yola saldım, sən dostluğu, yəni İcazə verərsən ki, geçsin. O deməkdir, yola sala bilməzsən. Lori dildə. Yəni, yola salmaq frazeoloji birləşmədir. Frazeoloji birləşmədir müəyyən edin. Məşq etmək, iştirak etmək, məşğul olmaq. Olmaq etməklə düzələnlər mürəkkəb feil sayılır. Yer bəyər etməkdə çıxırıq, yerdə qalır göz yetirmək. Ona görə, yəni nəzərdən keçirmək mənasındadır. Nəzərdən keçirmək özü belə frazeoloji birləşmədir. Ona görə cavabımız göz yetirmək. Dilotu yemək, yəni çox danışmaq mənasında da onun antonimini istəyir. Frazeoloji birləşmənin antonimini də frazeoloji birləşmə olmalıdır. Dilotu yemək, antonimi sakit qalmaq, yəni ağzına su alıb oturmaqdır. Frazeoloji birləşmələrdən ibarət cərgə. Dilə gəlmək, həll etmək olmur. Yola getmək, aman vermək. Bu olacaq B variantı. Hərəkət etmək olmur. Təhsil almaq, sahilə çıxmaq olmur. Qulaq asmaq olur, amma su gətirmək olmur. Cavabımız B variantı. Frazeoloji birləşmələrdən biri amonim kimi işlənə bilər. Frazeoloji birləşmənin amonimi də məcazi mənalı frazeoloji birləşmə olmalıdır. Frazeoloji birləşmənin amonimləri əzbərləməyiniz daha yaxşı olar. Xoşu gəlmək amonim deyil, iştahı kəsilmək amonim deyil, acığı gəlmək, ağza solmaq amonim deyil. Amma üz vermək deyir ki, bir hadisə üz verdi. Bir də belə verir ki, belə olar ki, sən dostuna çox üz verdin, məsələn. Ona görə cavabımız Y variantı. Hansı cərgələrdə sinonim frazeoloji birləşmələr verilmişdir? Aha, sinonim. Adı dildən dilə düşmək, ağızdan ağıza gəzmək. Ola bilər, könüldən keçmək, ürəyi istəmək, başa düşmək, baş çəkmək olmaz. Özündən çıxmaq, hirsi başına vurmaq olar. Burada var idi, könüldən keçmək və ürəyi istəmək bu olur, amma xəcalət çəkməkdən get-gələ salmaq olmur. Cavabımız 1, 2, 4, C variantı. Bundan sonra, bundan əlavə bizim gəlir 9-cu sualımız. 9-cu sualımız frazeoloji birləşməni müəyyən edin. Aha, gedə bilmək, olmaq, etmək, bilməklə düzələnlər saymırdıq biz. İşdən gəlməkdir. Olmaz, sözün hikməti sadəcə söz birləşməsidir. O da olmur. Ağacı kəsmək həqiqi mənalıdır. Ona görə cavabımız olur C variantı. Sonra 10-cu sualımız kök üstünü ötürmək frazeoloji birləşməsinin sinonimi hansıdır? Kök üstünü ötürmək ah çəkməkdir sinonim olaraq. Bunların heç biri kök üstünü ötürməyin mənası ilə uyğun gəlmir. Frazeoloji sinonimlər olan cərgəni müəyyən. Gözə gəlmək, başa gəlmək. Xeyr, gözə gəlmək, başa gəlmək. Başa bir hadisə gələ bilər, amma gözə gəlmək kimsənə göz vurması kimidir. Hətta mən onun izahını da frazeoloji birləşməyə verir. Haldan düşmək və nəfəsi kəsilmək. Bu ola bilər. Əldən düşmək, gözdən düşmək sinonim deyil. Ürəyi düşmək gözdür. Ürəyi düşmək qorxma mənasında, gözü düşmək kimisə bəyənmək mənasında olmaz. Bel bağlamaq və boynundan atmaq tamamilə fərqlidir. Ona görə haldan düşməklə nəfəsi kəsilmək bir-birinə sinonim ola bilərlər. Sonra ağız büzmək frazeoloji bir antonimini müəyyən edin. Ağız büzmək bir şeyi bəyənməməkdir. Antonim isə bəyənmək olacaq. Yəqin ki, xoşuna gəlmək D variantı. Çaşıb qalmaq ifadəsini frazeoloji birləşmə ilə əvəz hansı frazeoloji birləşmə əvəz edə bilər? Çaşıb qalmaq kələfin ucunu itirməkdir, hirsi baş əsəbləşməkdir, boyun qaçırmaqdır, yorulmaqdır, yəni çətinliyə düşməkdir. Hansız frazeoloji sinonimlər
verilmişdir. Hansı bənddə? Vəcdə gəlmək, şövqə gəlmək. Deməli, sinonim ola bilər. Yuxusu gəlmək olmaz. Canına aşağı düşmək, qorxmaq ola bilər. Zəhləsi getmək xoşuna gəlməməkdir. Həsrət qoymaq, həsrət qoymaq mat qoymaqla eyni deyil, mat qoymaq təcrübləndirməkdir. Ona görə canımız A variantı. Canlı odayaqmaq frazoloji birləşməsinin sinonimi. Canlı, canına yağ kimi yayılmaq, xeyir, dəridən qabıqdan çıxmaq olacaq, burnunuz darıxmaqdır, özündən razılıqdır və qorxutmaqdır. Sonra ağız açmaq frazoloji birləşməsinin mənasını, ağız açmaq nə ola bilər? Danışmaq deyil, arzu etmək deyil, dil dötmək deyil, ağız açmaq xahiş etməkdir, yalvarmaq da deyil. Aman verməmək frazoloji birləşməsinin antonimi. Baxaq, qan otdurmaq, eyni şeydir, baş sındırmaq, can atmaq ümumiyyətlə aidiyyatı yoxdur, ayaq və aidiyyatı yoxdur, mərhəmət göstərmək. Aman vermək elə bir mərhəmət göstərməmək deməkdir. Əldən düşmək normalda yorulmaqdır, onun sinonimi də frazoloji birləşmə olmalıdır, ona görə nəfəsi kəsilmək. Qəlbinə dəymək, frazoloji antonimini, aha, qəlbinə dəymək, könül almaq olar onun antonimi, çünki kimisə incitməkdir qəlbinə dəymək. Başından tüstü çıxmaq, dil-dil ötmək deyil, çox yalvarıb yaxarmaq deyil, əldən əmək deyil, nəfəs kəsmək deyil, başından tüstü yanıb yaxılmaq mənasına uyğun gəlir. Frazoloji birləşmələrdən biri aldatmaq mənasındadır. Aldatmaq gözünə külüfürmək olmalıdır. Ona görə cavabımız A variantı. Ələ salmaq deyil, ələ salmaq məzələnməkdir. Çox danışmaqdır, baş aparır artıq bu. Qaşqabaqsa bir şey bəyənmir, qaşqabaq sallayır. Gözdən sonra inanmamaq mənasındadır. Sonra frazoloji birləşmələrin biri sevinmək mənasına uyğundur. Aha, könülündən keçmək xeyir, dildən dilə düşmək xeyir, könülləri fəthetmək xeyir, dilotonu çox danışmaqdır, olumlu qanad açıb uçmaq sevinmək mənasındadır. Mürgüləmək gözünün acısını almaq olmalıdır, cavab Y variantı. Gözünün bir şey üçün ağlamaq, belə deyək, göz aldatmaqdır, darıxmaqdır, təəccüblənməkdir. Sonra, frazoloji birləşmələrin birinci sinonimi düzgün verilməmişdir. Ürəyini qırmaq, ürəyi düşmək, xeyir. Ürəyini qırmaq qəlbinə dəyməkdir və yaxud incitməkdir, ürəyi düşmək isə qorxmaq mənasında. Ona görə bunlar sinonim ola bilməzlər. Digərləri bu sinonimdir, bu sinonimdir. Sinonimdir və sinonimdir. Frazoloji sinonimi düzgün verilmişdir. Sinonimi istəyir, düzgün verilsin. Qəlbinə yol tapmaq və ürəyini almaq eyni mənanı daşıyır. Yola, bunların heç biri eyni mənanı daşımır. Deməli, yola düşmək, əlaqaya düşməkdir. Əlaqaya düşmək tələsməkdir. Yadına düşmək, üz ağartmaq aidiyyatı yoxdur. Ürək istəmək, ürək qızdırmaq. Dünyadan dördəli yaxın, hər şeydən əlini üzmək, xeyr, bu antonimidir, yəni uyğun deyirlər. Cümlənin birində frazoloji birləşmə işlənmişdir. Burada birləşmə feil yoxdur ümumiyyətlə, istiyar günlərində hamı dəniz kənarına çıxır, bu həqiqi mənadır, Şuşadan Tursuya gedən yol çox mənzərəlidir, burada frazoloji birləşmə yoxdur, Həmid Qazancından əlini üzmüşdür, burada frazoloji birləşmə var, ona görə cavabımız D variantı, digərində də olmaq getmək üçünənlər mürəkkəb feil sayılır. 27-ci sual, cümlələrin birində frazoloji birləşmə işlənmişdir. Ehtiyatsızlıqdan çanta əlindən yerə düşdü, bu həqiqi mənada yerə düşə bilər. Soyuqdan burnun ucu göynəyirdi, həqiqi mənada ola bilər. İşte Nəriman cin atına binmək, əsərləşmək mənasındadır, ona görə cavabımız C variantıdır. Hansı cümlədə frazoloji birləşmə işlənmişdir? Uşağın oynatdığı top yola düşmüşdü, həqiqətən düşə bilər, əllər həyəcan əsə bilər. Valideynlərə gedib axtarmaq mənasında ona görə baş çəkmək olmur, ona görə C variantı. Sonra burada əlindəkilərin hamısı onun başı, əlindəkilərin hamısı bu həqiqi mənadadır. Sözdən lap əsəbləşdi də bu həqiqi mənadadır. Hansı frazoloji birləşmənin qarşılığı doğrudur? Ağzına sual oturmaq, sakit qalmaqdır. Canı boğazda yığılmaq, bezməkdir, doğrudur. Cana doymaq, acmaqdır, bu da bezməkdir. Baş çəkmək, axtarmaqdır. Gözünə külüfürmək, aldatmaqdır. Sonra hansı frazoloji birləşmənin qarşılığı da əldən düşmək yorulmaqdır, canı boğazına yığılmaq bezməkdir, gecəsini gündüzə qatmaq susamaqlı xeyir, dilotu yemək çox danışmaqdır, üzə durmaq rastlaşmaq deyil, üzə durmaq yəni hər hansı bir şeyin doğruluğun, səhvliyin və yaxud yalandan da onun üzünə durursa, məhkəmədə filan keçməm üzümə durdu, o rastlaşmaq deyil. Cümlələrin birində xəbəri frazoloji birləşmə ilə ifadə edilməmişdir. Müsəl cəmi gözdən itmək frazoloji birləşmədir, gözə dəymək frazoloji birləşmədir,
dilə gətirmək frazeoloji birləşmədir. Nəzər saldı frazeoloji birləşmədir. Körpülərsə həqiqətən qurula bilər. Bu frazeoloji birləşmə deyil. Y variant. Hansı sərgənin sinonim frazeoloji birləşmələrindən ibarətdir? Dəridən qabıqdan çıxmaq, gecəsində bu sinonimdir. Ağlına batmaq, tədbir görmək deyil. Dilə gəlməklə başa gəlmək, bu da deyil. Əldən ayaqdan düşmək, nəfəs kəsilmək doğrudur. Ələ salmaq canı yaxın, xeyil. Ələ salmaq, yəni məzələnməkdir. Qulaq asmaq, dinləməkdir. Ağzına sual vurduğuna sakit qalmaqdır. Dilə gəlmək, bir söz mənim dilimə gəlib, bir də var ki, başıma hadisə gəlib. Ona görə uyğun deyil cavabımız C variantı. 33-cü sual. Hansı cümlələr ki, frazeoloji birləşmələr antonim təşkil edir? Xoşuna gəlməkdirsə, bunun acığı gəlmək olsa, bunun antonim ola bilər. Dəhşətə gəlmək, təəccüblənməkdir. Həyəcana vəcdə gəldi. Bunlar sinonim bəlkə ola bilər, amma antonim deyillər. Hərəkətə gəlmək deyil, acığına gəlmək. Acığına gəlmək gördür. Burada deməli cavabımız 1-5. Cavab D variantı. Əsəbləşmək sözünün frazeoloji birləşməsi ilə ifadə olunan sinonimləri. Ürəyi istəmək, xeyir. Cin adına bilmək, özündən çıxmaq, zəncir çəkmək. Əsəbləşmək sözünə sinonimdir. Bunları birbaşa vaxt itirmədən növbəti suala keçirik. Frazeoloji birləşmələrlə bağlı səhv fikir. Tərkibindəki sözlər həqiqi mənanı itirib, bəli, doğrudur. Tərəfləri birlikdə leksimə, bəli. Ayrı-ayrılıq, xeyir. Birlikdə bir suala cavab verirlər. Cümlə üzvü onlar və yaradırlar. Frazeoloji birləşmələrlə bağlı səhv fikri göstərin. Nikta xüsusi məcazı doğrudur. Yalnız məcazi mənanı ifadə edir, bəli, doğrudur. Keçirik bu tərəfə. Tərkibində sözlər həqiqi mənanı itirib, məcazi mənanı doğrudur. Olmur, aslı və əsas tərəfi olmur, formada dəyişmir, bəzən dəyişə bilər, üçüncü növ təyin söz kimi işlənsə, onu əvvəlinə söz sala bilər və yaxud ortasına söz sala bilər, amma yenə öz mənasını itirmir, birlikdə bir suala cavab vermiş olacaq. Biri ammonim frazeoloji birləşmə hesab oluna bilər, ammonim, dilotu yemək ammonim deyil, baş vurmaq, başa vurmaq ammonim bilməz, ammonimdir. Üz vermək, ammonim, başa vurmaq, o elədiklərin mənim başıma vurdu və yaxud bir işi başa vurdu. Üz vermək, hadisə üz verdi. Bayaq dediyim kimi bir dənə var ki, sən dostuna çox üz vermə. Can vermək, yağış təbiətə can verdi və yaxud o evində can verdi. Ürəyi yanmaq, susamaq mənasında, bir də yazığı gəlmək mənasında. Ona görə cavabımız A variantı. Gəlirik biz birinin ammonimi frazeoloji birləşmə hesabı, ammonim frazeoloji birləşmə hesab oluna bilər. Aha, bayaq dediyimiz ki, başa vurmaq buradanı görürük və götürürük. Bir frazeoloji birləşmə həm özü, həm də onun sinonimi, antonimi hansı sıradadır? Can almaq, öldürmək mənası bir dənə ola bilməz. Boğaza yığılmaq, təngə gəlmək, bunlar bir-birinə sinonimdirlər. Təngə gəlmək, cana doymaq, can vermək, aidiyyatı yoxdur can verməyi. Bunlar sinonimdirlər, amma bu ana aidiyyatı yoxdur. Baş sındırmaq, ölçü bitmək mənasıdır bunun, sinonim ola bilməz. Cana doymaq, boğaza yığılmaq və ləzzət almaq, bunlar bu sinonimidir, bu da onların antonimidir. Sonra gəlirik, bir frazeoloji birləşmənin həm özü, həm onun sinonimi, həm də antonimi verilmişdir. Deməli, söz vermək, vəd vermək, yola vermək, xeyr yola vermək aid deyil, yəni antonim deyil. Burunlu sallamaq, qaşqabaq sürmək, sinonimdir, amma sevinmək bir sözündən bunların antonimi ola bilməz. Çiçəyə çıtlamaq, keyfat və qəm dərəsində batmaq, bəli, bunlar eyni mənadır, yəni sevinmək mənasındadır. Qəm dərəsində batmaqsa kədərlənmək mənasındadır. Keçirik növbəti suala. Frazeoloji birləşmələrlə bağlı səhv fikri müəyyən edin. Könlünə yatmaq və xoşu gəlmək frazeoloji bəli sinonimdir. Duman çəkildi və yağış kəsdi ifadə fərq xeyir. Duman çəkildi qayıdış növdə olan feildir cavabımız B var. Qəlbə demək könlünə frazeoloji antonimdir. Antonimdir bəli. Dərdə düşmək yalnız sabit, yola düşmək həm sabit, həm də sərbəst kimi işlənən bilər. Doğrudur. Əl etmək, anadın olmaq, frazeoloji birləşmə birləşmə deyil. Bəli, olmaq etməklə düzənlər frazeoloji birləşmə sayılmırlar. Sonra frazeoloji birləşmələrlə bağlı səhv fikri müəyyən edin. Dərdə düşmək və çiçəyə çıtlamaq antonim frazeoloji birləşmədir. Olmaz. Antonim dərdə düşmək və çiçəyə çıtlamaq. Bəli, çiçəyə sevinməkdir, dərdə düşmək kərələnməkdir. Könlünə toxunmaq və qəlbinə dəymək frazeoloji birləşmələrdir. Doğrudur. Qaşqabağı yer sürmək və bir kef olmaq etməklə öncələnlər frazeoloji birləşmə sayılmayacaq. Ona görə C variantı. Bunlar daha çox mürəkkəb feil yaradırlar. Sinonim sayıla bilməz, çünki bu feildir. Günəş doğdu və gün batdı sözləri frazeoloji birləşmə deyil, çünki
məcazi mənada deyirlər, həqiqətən gün çıxa və ya bata bilər. Bəndlərin birində amonimliyi olan frazoloji birləşmə işlənmişdir. Bəs sən niyə belə əl ayağa düşmüsən amonim deyil, başa vurub, bayaq dediyimiz kimi başa vurub, həm elədiklərin başına vurub, həm də bir işi başa vurub, ona görə cavab B variantı. Digərlərində demək olar ki, amonimlər yoxdur. Baxaq, Oktay göz götürmür, gəl buna. Gözü götürmək amonim deyil. Bayanlı almonyadı dilə tutmaq amonim deyil. Səsi küsədən qulağına dəydi, qulağına dəymək amonim deyil. Keçirik 44-cü suala. Sən ey şeirlərinlə xalqa can verən şair, bu amonim frazoloji birləşmədir, can vermək. İşarələnmiş ifadələr haqqında fikirlərdən yanlış olan da hansıdır? 44-cü sualdır. Baxaq, ikinci misra can verən frazoloji birləşməsi antonim dünyaya göz açan, təkcə can verir, bəli. Sonra amonim frazoloji birləşmələrdir, bəli. Məcazi mənadaşır, birinci misra sinonim dirildən, xeyr, dirildən sözüdür. Sinonimi dirildən ola bilməz, mənası ola bilər. Çünki frazoloji birləşməsinin sinonimi də frazoloji birləşmə olmalıdır. Can deyib can eşitmək ifadəsinin leksik mənası ilə bağlı səhvi müəyyən edin. Mehriban olmaq mənasında doğrudur. Frazoloji birləşməsi doğrudur. Doğrudur. Kölgəsini qılacaq, yəni zəhləsi getməkdir. Xoşa gəlmək, xoşa gəlməklə olmaz Y variantı. Antonimi kölgəsini qılınclamaq da onu istəmir gör. Yəni onun gözün görmək istəmir. Ona görə cavabımız Y variantı. Dəridən qabıqdan çıxmaq ifadəsinin leksik mənası ilə bağlı səhvi müəyyən edin. Çox çalışmaq mənasındadır. Dəridən qabıqdan çıxmaq, bəli. Frazoloji birləşmədir, bəli. Məcazi mənada, bəli. Özündən çıxmaqla xeyr, əsəbləşmək demək deyil. Çox çalışmaq mənasındadır, dəridən qabıqdan çıxmaq. Sonra, hansı cümlələrdə amonimli olan sabit söz birləşmələr işlənib? Yəni, amonim frazoloji birləşmələr işlənib. Can vermək, bildiyimiz kimi ölmək mənasında bir də yağış təbiətə can verir, dirilmək mənasında biri götürürük. Mən iki gündür Novruz bəyə söz ver, bəli, söz vermək, bir var eləcəyimə söz vermişəm, bir də iclasda dostuma söz verdim. Bu da amonim frazoloji birləşmədir. Al yaşıl geyinib durma qarşımda, bəd nəsərdən gözləyər sənə. Burada amonim deyil gözləymək, cavab vermək amonim deyil. Üz vermə, nadana, üz vermə. Üz vermək dediyim kimi pis hadisə üz verdi və canımız 1-2-5-di, pis hadisə üz verdi, bir də sən dostuna çox üz verdin. Gəlirik son suallarımıza. Bir-birinin sinonimi olan frazoloji birləşmələrdir. Cana doymaq, can almaq. Cana doymaq bezmək mənasındadır. Can almağa görə uyğun var. Can almaqla can vermək bir-birinə antonim ola bilər. Boğaza yığılmaq bezmək mənasındadır. Can qoymaq olmur. Yəni, bir yolda can qoydu, hər şey elədi. Burada uyğun məna yoxdur. Təngə gəlmək də bezmək mənasındadır. Cavabımız 1, 4, 6. Sonra bir-birinin sinonimi olan frazoloji birləşmələrdir. Cin atına minmək əsəbləşməkdir. Zəncir çeynəmək əsəbləşməkdir. Aha, uyğun oldu. Can qoymaq demişdi. Boğaza yılmaq bezməkdir. Boynundan atmaq öz üzərinə götürməməkdir. Özündən çıxmaq əsəbləşməkdir. Deməli, cavabımız 1, 2, 6. Bunu bir üz qoyaq. 1, 2, 6. Hansı nümunələrdə frazoloji birləşmələr cümlənin baş üzvləri yerində işlənir? Yəni, müftədə xəbər. Gözünün adısını almaq o nə idi? Onun adəti idi. Nə? Gözünün adısını almaq. Burada müftədə vəzifəsində işlənir. Rəisin otağından çıxanda qaşqabağı nə edirdi? Qaşqabağı yer süpürürdü. Bu xəbərdir. İkini götürürük. Bir ilə iki etdi. Bizim cavabımız da olmalıdır. Sonra ağlım kəsməyən işlər, hansı işləri bu təyindir? Bunu saymayacaq. Qatarın yola düşməsinə az qalmışdı. Nəyə? Bu tamamlıqdır. Saymayacaq. Özündən çıxmaq sənə yaraşmaz. Nə? Özündən çıxmaq müftədə cavabımız 1, 2, 5. 51-ci sual. Cümlədə frazoloji birləşmələrin antonimləri acılıqla incidəndə gərək könlünü almağı bacarsan. Könlünü almağın antonimi ola bilər ki, xətrinə dəymək. 3. Bunlara niyə durmaq, sahiblənməkdir. Bunun antonimi boynuna atmaq olar. 2.
yiyə durmaq. İşin ağırlığını görən kimi yaxasını kənara çəkdi. Amma yox, işin altına girməlidir. Boynunu götürür, boynuna götürür. 4 yerdə qalır 1. Görəndə kefi duruldu, xeyir qanı qaraldı. 3 2 4 1. Yenidən son sual. Cümlədə frazoloji birləşmələrin antonimlərin ardıcıllığını müəyyən etdin. Gərək küskün olanın könlünü oxşayasan. Antonimi könlünü oxşamaq olacaq xətrinə dəymək. Yenə 3. Kimsə boynuna almalıdır və yaxud boynundan almalıdır. Yaxasını kənara çəkməlidir, olmalıdır antonim 2. Ağzına sual oturmaq, saçlı qalmaqdır. Burada dilotu yemək, danışmaq 4. Kefi açıldı və yaxud qanı qaraldı 1. Frazoloji birləşmələrin sonu. Növbəti videolarda görüşərik. Kanalınıza abunə olmağı unutmayın. Hələlik.